Salam, hər vaxtınız xeyir olsun dostlar. Mən bu gün sizlərə gözəl bir gülümü, liliyalarımın gözəlini, əzizki 2 liliyamı bölüşmək istəyirəm. Lakin bölüşməyə keçməzdən əvvəl bir məlumatı sizin nəzərinizə çatdırmaq istəyirəm. Dostlar, Hər kəstə olduğu kimi, bu gün məndə də abunələrimənin əksəriyyəti silinibdir. Bu çoxlarında baş veribdir. Mən gələn mesajlardan bunu gördüm. Kimlərdə ki mən silinmişəm, mənə yenidən təqib atın. Mə hər kəsə yenidən abunə olmağa hazıram. Məndə də silinənlər, məndə yəqin ki, kimlərəsə təqib ataram və kimlər də yoxamsa məni yenidən ə, dəvət edin. Ə, mən qəbul edəcəm. Dostlar, bir kanalda öyrəndim ki, bunu YouTube edibdir və ə, Bunun qarşısını almaqdan ötəri, çalışın ki, 1 dəqiqədən artıq olaraq videoları izləyəsiniz. Lakin izləmiş olmasınızsa, bu YouTube-da qəbul olunmayacaq mesaj. Kommentlərimiz ona görə də çalışın ki, 1 dəqiqədən yuxarı videoları izləyəsiniz. Dostlar, indi isə keçim mən Liliyalarıma. Gördüyünüz bu xəllə liliyə diqqətlə baxsanız görəcəksiniz ki, bayaq göstərdiyim liliyadan fərqlidir. Bir qədərlə çəkli, balacadır. Bütonları yerə baxır fərqli şəkildə olan liliyadır. Bu mənim yayın ortasında açan liliyadır. Bu səyfiləməsəm, Karlanski və ya zvanok liliya deyirlər bu liliyaya. Mən sizə bunu göstərərkən o biri liliyanın da göncə şəklində olduğunu göstərmişdim. Bunu mən payızda əkmişəm. Ağma, indi açan liliyamı isə mən yazda hazır şəkildə qabda alıb baxın əkmişəm. Bu liliyanın bu tonu da, ləkələri də gördüyünüz əvvəlki liliyadan çox fərqlənir. Butonları daha da böyükdür. Mən deyərdim ki, o biri göstərdiyim bu liliyanın 2 qatıdır. O ətrinə isə söz ola bilməz, dostlar. Deyərdim axtardığım Liliya ətri bu Liliyada mən tapdım. Bu chili out növüdür. Maraqlananlar almaq istəyənlər yadınızda saxlayın. Liliya e, Vostoknaya chili out növüdür. Və çox gözəl, möhtəşəm növdür. Deyərdim ki, ən son liliyalardan açan bir liliya alındı məndə bütün liliyalarım solub və hamısı solandan sonra mənim bu gözəl liliyam açdı və deyərdim, payızın əvvəlində çox gözəl bir möhtəşəm gözəllik ərdə etmiş oldum. Dostlar, liliyalara qulluq haqqında mənim ayrı bir videom var. Yenidən nəzərinizə çatdırmaq istəyirəm ki, aziyasıq liliyalar ən çox külü, kalçini, kaylini sevir və siz onu zulla zənginləşdirməyi unutmayın ki, ləçəkləri, gülləri gözəl olsun. Ən ələklə dostlar, sizlə sağollaşıram. Sağ olun, salamat qalın. Hər kəsə gözəl günlər arzulayıram.